Hörmətli müştərilərimiz, mən bu gün sizə, deməli, Xırdalan şəhərində 6 mərtəbəli binanın yeni tikilinin 4-cü mərtəbəsində belə bir mənzil çəkib təqdim edəcəm. Mənzil deməli yerləşir 3 saylı tam orta məktəbin yaxınlığında, avtobus dayanacağının, bütün yaşayış obyektlərinin yanında yerləşir. Mən mənzilnə sizə təqdim edirəm. Bu mənzilin geniş birə bir dəhlizi var, bu mənzilin dəhlizidir, bax fikir verisiz. Bu dəhlizdir. Mənzil tam təmirli, 6 mərtəbəli, yeni tikilinin, yeni tikilmiş daş binanın 4-cü mərtəbəsində yerləşir, 74 kvadratmetrlik, qanuni 2 otaqlı mənzildir. Mənzil yel çəkən mənzildir, yarısı qlaznoy mənzildir. Mən mənzilinizə tanış edirəm. Bu mənzilin yataq otağıdır. O, belə bir geniş ölçüdə, tam təmirli yataq otağıdır. Deməli, yataq otağından balkona çıxışı var. Deməli, balkon baxır Ev in həyətinə fikirləşirsiniz, mənzilin yataq otağıdır. Yataq otağından deməli balkona çıxışı var. Mən balkondan siz tanış edirəm. Mənzilin balkondur. Geniş bir balkonu var. Mənzilin qazı, su, işığı daimidir. Kombi Kombisi var. İstilmə sistemi kombidir. Deməli sənəd müqavilədir. Alqı-satqi xərcləri qiymətə daxildir. Mənzilin qiyməti ilkin olaraq 590000 manatdan satışa çıxdırılıb. Mənzilin mətbəxidir. Deməli, mətbəxdən də həmçinin yenə balkona çıxışı var, geniş bir də bir mətbəxi var, va fikr verisiniz. Mənzilin mətbəxidir. Yəni normal ölçüsünə mətbəxi var. Deməli, mətbəxdən keçirik təhlisə başlayaq, düzərsə baş tərəfində belə bir Saniter yerləşir. Fikirlərsiz. Mənzil saniterdir. Hazırsınız saniter. Keçirik mənzilin qonaq otağına. Belə bir geniş ölçülü qonaq otağı var. Fikirlərsiz. Mənzil göy çəkən mənzildir. Qonaq otağa baxıb binanın arxa tərəfinə. Fikirlərsiz. Binanın arxa tərəfinə baxır. Belə də geniş otağısı da tam təmirli qonaq otağıdır. Mənzil üstün bir məktəbin yanında, 6 mərtəbəli yeni tikilmiş daş binanın 4-cü mərtəbəsində yerləşir. 74 kvadratmetrlik tam təmirli, kombili Rıqqan, bir qavwi otaqlı mənzildir. Qiymət 59.000 manat. Real alıcı olarsa qiymətdə endirim olacaq. Səhət müqabilədir. Alqısaqı xərcləri qiymətə daxildir. Nə sualınız olarsa, ekranda baş tərəfdə nömrələr qeyd olunacaq. Həmin nömrələrlə əlaqə saxlaya və tam məlumat ala bilərsiniz. Bu gününlük bu qədər.